Rusiya hərbçiləri Ukraynanın Donetsk regionu istiqamətində irəliləməkdə davam edir. Mərkəz Qüvvələr Qrupunun bölmələri bu dəfə Ukraynsk yaşayış məntəqəsində nəzarət ələ keçirib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, yaşayış məntəqəsində nəzarətin ələ alınması qətiyyətli döyüş əməliyyatları nəticəsində mümkün olub. Ukrayna ərazilərinə hava hücumları da səngimir. Kiyevin mərkəzində dron qalıqları 5 mərtəbəli binada qaz borusunu zədələyib. Nəticədə binanın birinci mərtəbəsində yanğın baş verib. Hücum zamanı bir az yaşlı xəsarət alıb. Bundan əlavə azı 20 avtomobilə ziyan dəydiyi bildirilir. Odessa-da isə raket hücumunda bir qadın həlak olub. Yaşayış evləri və avtomobillər zədələnib. Zaporojye'da isə mərmi yaşayış məhəlləsi və sənaye müəssisəsinin ərazisinə düşüb. Nəticədə az yaşlı da daxil olmaqla 12 nəfər xəsarət alıb. İvano-Frankovsk şəhərində isə pilotsuz uçuş aparatı enerji infrastrukturunu zədələyib. Şəhərin mərkəzi işıqsız qalıb. Ümumilikdə Rusiya qoşunları gecə saatlarında 78 ədəd şahid tipli pilotsuz uçuş aparatı və 6 raket ilə Ukraynaya hücum edib. Bu barədə Ukrayna hərbi hava qüvvələri məlumat yayıb. Dronlardan 66-sının havada vurulduğu bildirilir. Bu arada Amerika Birləşmiş Ştatları Ukraynaya təxminən 8 milyard dollarlıq hərbi yardım paketi ayırdığını açıqlayıb. Bu barədə Ukrayna prezidenti Volodimir Zelenski Telegram kanalında məlumat verib. Paketə əlavə Patriot sistemi və digər hava hücumundan müdafiə vasitələri, pilotsuz uçuş aparatları, uzaq mənzilli raketlər və hava-yer döyüş sursatları həmçinin ölkənin müdafiə sənayesi bazasını gücləndirmək üçün maliyyə daxildir. Xavər Əliyeva, Lalə Məmmədova, ASTV Xəbər.